Bugün Kitab Evi Mürdaz mağazasında gənc yazar Orxan İsmailın Açsız Roman adlı kitabının təqdimatı keçirilib. Tədbir açıq elan edildikdən sonra Orxan İsmail kitabı haqqında qısa məlumat verərək onu oxucularına imzalı şəkildə təqdim etdi. Qeyd edək ki, kitabın təqdimatı zamanı kiçik bir yarışma da keçirilib. Və birinci, ikinci və üçüncü yer sahiblərinə hədiyələr verilib. Təbrik edirik. Əlaqə nömrəsi də demək, bu sizindir də. Nəğmi xanıma 50 manatlıq hədiyyə kartı hədiyyə edirik. Uğurlu olsun, kitab az mağazasından 50 manatlıq istənilən kitabı ala bilərsiniz. Üstəgə 15% endirimləm. Tədbirdən sonra gənc yazar hansı bir adlı kitabı görsen, o kadar da satılmasın. Belə bir şey insanlara lazım. Belə bir yerde bir kitabı lazım ki, insanlar işte tanısınlar, sizin kitabı tutmanızı okumağa maraq göstersin. Ama göre biz böyle bir hediye verdik. Ben görürüm ki, olurdu da oldu. Ben tanımam için bir sınır oldu. Kitabdan mevzusunda ben de size bu. Kitapta bir rayonda, Azərbaycan hansısa bir rayonda, yani rayon geçen ben. Orada oğlan ve kızın toyları olacak. Toy yapsın diye kız kaçırır. Kız qasırı və burada mermalı hadisələr baş verir. Qızı qətlə yetirirlər. Sonra Bakıdan bir yaxın xəfiyyə onlara gəlirlər. Tamam olur. Başlayır gözünün qarşına. Və orada başqa hadisələr özəkisini tapırlar. Fikir də var mı? Bir kitab. Biz kitab da, yəni növbəti kitab var mı? Növbəti kitab mən hala hazırda yazıram. Yəqin ki, payızda işimiz görəcək. İkinci kitab olacaq. İkinci kitabda da mən Azərbaycanda... Tapdıq zamanlı Rasim Əmidi, OTV.